18 yaşlı Cəmal Malik Mumbayın kəsi məhəllələrinin birində böyüyüb. Ana, bizim günahımız yoxdur. Sənə demədim kitab aç. Kim milyonçu olmaq istəyir verilişinə qatılan gənc sonuncu sualı da düzgün cavab versə, 20 milyon qazanacaq. Sənin 3 köməyin var. Qaçın. Bu sualın cavabını unutmaq istəyirəm. Lakin onu fırıldaqçılıqda günahlandırıb həbs edirlər. Boynunu aldı. Öz adından başqa heç nə demədi. Axı kasıb məhəllədən olan bir gənc bu qədər şeyi hardan bilir? Bunun üçün dahi olmaq lazım deyil. Kasıb məhəllənin milyonçusu bədii filmi. 14 dekabr, saat 21-də, Ayır Bedə. Əgər yalnız cavab versən, hər şeyi itirəcəksən.